Bakıda köhnə günəşli yolunda Venesiya Şadlıq Sarayının yanında yerləşən Kuza ailəvi istirahat mərkəzinin açılışı oldu. Açılışda iştirak edən qonaqlar elə restoran sahibinin yaxın sənət dostları və iş yoldaşları idi. Ümid TV olaraq biz də açılışda iştirak edib qonaqların münasibətlərini öyrənməyə çalışdıq. Əziz dostlar, Kuzə restoranının rəhbəri Elvin bəylə hazırda. Biz həm söhbət olacağıq, elə bir də rəhbərliyin özündən işdək. Vəziyyət necədir? Salam elə ki, gözünüz aydın olsun, xeyirli uğurlu olsun. Bol-bol ruzu gətirsin bu məkan sizə. Salam, sizə xoş gəlmisiniz. Bu Kuzə Ailəvi İstirahat Mərkəzinin bugün açılışıdır. Hamınız xoş gəlmisiniz. Əsas məsələdir ki, burada ən yaxın dostlar, qardaşlar iştirak edir. Bura gələn qonaqların 90% verdiyata indi sənət kollektividir. Həm təbii yoldaşlarımızdır, həm məşhurlarımızdır, xoşdur onlar. Onlar həmişə gələcəklərdə, belə ki, kim bir əksdə gələ bilər, bura bəzilərindən fərqli olaraq ki, bəzi rəsdən fərqli olaraq ki, bura hər şey diqqət nəzarət altındadır. Bir də xoş gəlmişsiniz. Çox sağ ol. Elvin bəy, bura çox yaxşı bir yerdədir də. Həm də buranın havası şəhərin digər yerlərindən çox fərqlidir də. Daha rahat havası var. Buranın ünvanı necə gedir? Məsələn, gəlmək istəyən izləyicilərimiz necə buranı tapsınlar? Buranın ünvanı, bura günəşdə elə bir yerdir ki, Bakının ən sərin yeri, ən yaşlı olan bir yerdir. Həqiqətən də gələn qonaqlar da bəyənir havasını. Bura Mehmandarov küçəsi sayılır. Kuzə Ailəvi İstirahat Mərkəzi tanınmış restoranlardan biri Veneti Şadlıq evinin bir tanıqda. Tanınmış restoranlardan birinin yanındadır. Elə burada Eynabeklərdir. Bu, öbürü Şadlıq evidir. Burada restorandır. Bu da ona restorandır. Günəşli yoludur. Hamı tanıyır buradan. Çox gözəl Elvin bəy, sizə uğurlar arz edirik və təşəkkür edirik ki, bugünkü gündə bizi öz yanınızda görmək istədiniz və əziz tamaşaçılarımız və xüsusi olaraq qeyd eləmək istəyirəm ki, Elvin bəy eyni zamanda bizim doğma televiziyamız, Ümid televiziyasının əziz doğma əməkdaşlarından biridir. Əziz dostlar, Kuzə Ailəvi İstirahat Mərkəzinin açılışında elə tanınan və sevilən rejissorlarımızdan olan Elnur bəy də gözümüzdən yayınmadı və onun da ürək sözlərini eşitdik. Çox sağ olun, minnətdaram. Mən də öz növbəmdə Elvinə təşəkkürümü bildirirəm ki, Elvin də bu gözəl məkanın açılışında bizi dəvət edibdi. Elvinlə mən uzun illər tanışam, dostam. Elvin özü də incəsənət sahəsinə bağlı olan bir insandır və hesab edirəm ki, bu məkan incəsənət sahəsində çalışan insanlar üçün açıq bir məkan olacaqdır. Biz də o insanlar sırasında olacağıq. Təbii ki, xeyirli uğurlu olsun inşallah. Əsas nədir ki, belə bir məkanı ancaq bol müştəri arzu eləmək lazımdır. Bol müştərini toplamaq üçün yaxşı yemək, gözəl musiqi, bir də yaxşı xidmət lazımdır. Bu da təbii ki, Elvin bu işin ustasıdır. Bunun öhdəsindən çox yaxşı gələcəkdir. Sizə çox sağ olun ki, gəlib bu gözəl məkanı işıqlandırırsınız. Öz növbədində mən də bir dost olaraq sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, var olasınız. Biz təşəkkür edirik, çox sağ olun. Elnur bəy, Elin bir deyimi var. Deyir ki, bir ev alanda, bir müəssisə açanda gələn qonağın ayağından çox şey asılıdır. İndi sizin ayağınız düşərlidir. Sizcə bura çoxlu ruzu bərəkət gətirəcək, yoxsa dövlət orqanları çox gələcək? Mən hesab edirəm ki, bizim olduğumuz yerdə ancaq müştəri ola bilər. Çünki mən öz dostlarıma demişəm ki, artıq görüşmək üçün, oturmaq üçün, durmaq üçün, yeyib içmək üçün yer axtarmayın. Çünki artıq o yer var, o da Kuzə Ailəvi İstirahat Mərkəzidir. Və hamını da dəvət edirəm mən öz dostlarıma. Mənə gəlir ki, bura dövlət orqanları xoş məramdan gələcəklər. Dostlar da elə xoş məramdan gələcəkdir. Çox sağ olun, minnətdaram sizə. Biz təşəkkür edirik, sizə çox sağ olun. Xoş gəlmisiniz Kuzə Ailəvi İstirahat Mərkəzinin açılışına. Biz də bu günləri bura dəvətli. Təbii ki, çox xoşumuza gəldi restoran. Biz də sənət dostlarımızla buradayıq Kuzə restoranında. Bildiyimə görə ailəvi istirahat məkanında yeməklər nəfisdir. Havası da çox gözəldir və günəşli də yerləşir. Çox şəhanə restorandır. Çox istəyərdim ki, dəyərli dostlarımız da bura gəlsin, baş çəksin. Çünki mütləq lazımdır. Və rəhbərliyinə də öz təşəkkürlərimi bildirirəm. Mənə çox xoş oldu bugün burada. Ay, yoxam, hansı teamlardan datdınız? Hamısını bir-bir sayım ki. Hamısını sayım. Deyəcəklər, bu qız nə çox yiyir. Maşallah, operatorumuz bir dənə belə qrupnu planda götürsün. Heç Aygün xanım çox yana oxşamırsınız. Deyəsən, közədə sizə yemək verməyiblər axı. Ay, yeməklər çox idi. Kebab yedik. Hər şey yemişik o sayı. Nuş olsun. Təşəkkür edirik hər zaman. Təşəkkür edirəm. Supersiz. Sizi də salamlayıram. Operatorumuzu da çox gözəl.
əla, çox xoşuma gəldi. Belə öz işini sevə-sevə yerinə yetirən Ümid TV-ni də təbii ki, sevirik. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Bay bay. Sağ ol. Hər birimizin çox gözəl tanıdığımız, Ekspres xəbərlərdən tanıdığımız Ekspres Fərid də bu günləri Küzə Aləvi restoranının açılışındadır. Xoş gördük Fərid səni. Xoş gördük hər birinizi. Sizə sevinirəm ki, burada iştirak edirsiniz. Biz də Elvinin yeni məkanının açılışına gəlmişik bura. Çox gözəl bir məkandır. İnşallah Elvinə ürək sözləm odur ki, məkanlar ardıcıl olsun, yeni-yeni məkanlar açsın inşallah. Bu məkan ona uğur gətirsin. Arzu edirəm ki, ürək istədiyi bütün qəlbində olan arzular həyata keçsin. Biz dostlar da baxaq, sevinək. Bu gün də biz Ekspres Xəbərlər komandası olaraq buradayıq, dostumuzun yanındayıq. Onun hər bir uğuruna sevinirik. Təşəkkür edirik, çox sağ olun. Hər kəsin qılman, uzman kimi tanıdığı İlkin Misgərli də istirahat mərkəzinin açılışına qatılmışdı. İlk əvvəl mikrofonumuzdan qaçmaq istəyən İlkin Misgərli operatorumuzun kamerasından qaça bilmədi. Biz də Ümid TV olaraq Elvin bəyə xeyirli, uğurlu olsun deyirik. Fəridə Nizami qızı, Müqabil Hüseyin, Ümid TV.